咱们是爱听小娃娃，他妈是的吧？Şükür Allah Allah'a keker bu bela zahiriyik Biz Hüseyin Nukerinin Nukeri Şehriyarımsan sen dar ona darim sen sen Şehriyarımsan sen dar ona darim sen sen Eftiharımsan sen yaralı yaralı Eftiharımsan sen Yaralı, yaralı. Sen, Allah yarım sen, sen dar ona darim sen, sen. Şehri yarım sen, sen dar ona darim sen, sen. Eftiharım sen, sen yaralı, yaralı. Her beynindir ağa, alem esirindi ağa. Her beynindir ağa, alem esirindi ağa. Her şey heyrette koyan, hay zemirindi ağa. Her şey heyrette koyan, hay zemirindi ağa. Kabe'ye ehli vela, rase munirindi ağa. Kabe'ye ehli vela, rase munirindi ağa. Üreği yanmış mehman çünkü sefirindi ağa Üreği yanmış mehman çünkü sefirindi ağa Şükür ola Allah'a ki Kerbubela zahiriyik Şükür ola Allah'a ki Kerbubela zahiriyik Biz Hüseyin nokerinin nokeriyik Biz Hüseyin nokerinin nokeriyik Hedefimiz nedir? Gedirem bu savuram qabr-i cinan mənzərinə Gedirem bu savuram qabr-i cinan mənzərinə Bir ziyaret eliyem Qasiminə əkbərinə Bir ziyaret eliyem Qasiminə əkbərinə Ağlayam bir de əbəl fəzlə Ali əsqərinə Ağlayam bir de əbəl fəzlə Ali əsqərinə Yaru ənsarə səlam ərzəliyəm yeksərinə Yaru ənsarə səlam ərzəliyəm yeksərinə Şəhri yarım sən sən dar ona darim sən sən Şəhri yarım sən dar ona darim sən sən Eftiharım sən sən yaralı yaralı Eftiharım sen sen yaralı yaralı. Şükür ola Allah'a ki Kerbubela zahiriyik. Şükür ola Allah'a ki Kerbubela zahiriyik. Biz Hüseyin nokerinin nokeriyik.
Sen nokarenin nokarenin nokareyi saymışam bir bir bire yetmişem ahzarulda saymışam bir bir amudi yetişem mahzarba an veririm seni sihnen de yatan eskaruba saymışam bir bir amudi yetişem mahzarba an veririm seni sihnen de yatan eskarine an veririm seni sihnen de yatan eskarine İsti gün atlar ayağında kalan peykerbe İsti gün atlar ayağında kalan peykerbe Bir inayet gözüyle baksana nokerbe Bir inayet gözüyle baksana nokerine Şükrola Allah'a ki ker bu bela zahiri Şükrola Allah'a ki ker bu bela zahiri Biz Hüseyin nokerinin, nokerinin nokeriyi Biz Hüseyin nokerinin, nokerinin nokeriyi Şehriyarım sen Hüseyin, daruna darım sen Hüseyin Şehriyarım sen Hüseyin, daruna darım sen Hüseyin Eftiharım sen Hüseyin, yaralı, yaralı Eftiharım sen Hüseyin, yaralı Yaralı Lebeke ya Hüseyin Lebeke ya Hüseyin Allah kabul etsin Ehl-i Beyt-i Hesam'ın Allah her birine nasip etsin Elhamdülillah bu cemiyet ki buna gelip Allah İmam Hüseyin Aleyhisselam'ın Mehabbetinin Tecessümüdür bizleri buna cemiyeti Allah bütün isteyenlere nasip eylesin inşallah. Biz de bu hakikaten burada bütün isteyenlerin dünyasını değişen yüreğində arzusu olanlar dünyasını değişir. Onlar tarafından inşallah yerlerimizde inşallah onlar da şerik karar vermiş inşallah. Bedenlerimizi hem de bırak İmam-ı Zaman Aleyhisselam'ın zuhuru yürütsün inşallah. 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 Hamiye nasip olsun inşallah. Ağamız bizlerden razı olsun. Allah. Esas bu yerimeyde esas olma fakat yerime yok dini şer'i bakımından riayet eleme ve ahlakı nöktelere riayet eleme hiçbir kalbi sındırmamak zevara hizmeti hamımızın çalışmağı lazım Allah hamımızdan razı olsun inşallah Allah köməkdə olsun. O kəslər ki, Quran elmini, Əhl-i Beyt məktəbini yaşadır. O kəslər ki, ölmüş qəbləmizi dibilməyə çalışır. Allah təala cümlənin ondan dünya və ahirətdən abad edilsin. Özlərini ailələrin xətəbalardan qorusun. Əl-əqsuz da çox sayılı Azərbaycanın bir fəxr duyğusu o oğlanları, evlatları Mübarək Nəcəf şəhərində elm əldə edirlər. Heç birini bir-birinə ayırmaq istəmirəm. Hər biri bərəkətdir. İnşallah ki, gələcəyinə də Azərbaycanın başını ucalğan deməkdir. O kəslər ki, bu zəvvarların hər hansı ölkədən çox sayılı zəvvarlar ki, imkansızdır, amma Allah lütf eləyib. Və o möminlər ki, Allahla ticarətə girib, Allahın nemətlərindən, dünyalarından ahirət üçün faydalı iş görmək üçün zəvvarlara ihsan ediblər. Mənəvi, maddi, fiziki, hər kim hər növ bacarır. Bir dənə yolun üstündən bir dənə xurma tumunu götürüb, daşı götürüb kənara qoymağa canta Allaha bəlli əməllər. Allah təala bu əməllərin savabını anamız Zəhra Samullah əleyhə əmanət qəbul eləsin inşallah. Allah təala bizləri bu yolda dünyanı dəyişənlərdən qərar versin. Allaha and verirəm xanımız Zəhra Samullah əleyhə xatir. O kəslər ki arzusundadır. Həm vətənlərimiz, cümlə Peyğəmbər ümməti, cümlə Əhl-i Beyt sevənlər danışıları. Allah bizim də bağlarımıza, ailələrimizə nəsib eləsin ki, bu mübarək bu məkanı zahid eləsinlər, bu qədəm atsınlar. Allah qəbul eləsin. Allah qəbul eləsin. İtimasız var. Allah qədəmlərinizə qüvvət versin, ayaqlarınıza sağ salamat gedəsiniz İmam Hüseyin məhsərinə. Bu yolda fəqat özümüz gəlmək üçün çalışmaq lazım deyil.
bəzən bir dostumuz manatdan, 10 manatdan yığıb, bəzi dostlarımızın ki imkanı yoxdur, onları da gətirmək lazımdır. Bəzi imkanlı olan qardaşlar da özləri gələ bilmirlər, eləyə bilmirlər. Hər bir problemə görə inşallah çalışsınlar öz yerlərinə. Hədiyə eləsinlər ki, başqaları gəlsin inşallah. Bu savablar qoşulsunlar inşallah. Valla hədiyə də eləməsələr. Hədiyə də eləməsələr, öz yerlərinə kimisə əzir tutsunlar. Qoy bu yolu gedənlər əməlləri, o qədər tələbələrimiz var. Azərbaycanda da tələbə, din tələbələri var ki, bir dəfə də olsa heç bir ziyarətdə olmayıb. Nəyə görə o ki, tələbədir, imkanı yoxdur. İmkanı qardaşlardan, nə olar? Bir neçə dəfə də tələbələrə öz əmvatlarımızın adından, əzlərinin adından bir əcir tutuz onları, onları öz həmən o insanların yerinə vəkil eləyiz ki, gedib bu əməlləri sizlərin nəzə əvəzinə eləsin inşallah. Allah köməkiniz olsun, Allah dünya və axirətinizi abad eləsin inşallah.